6 yaşayış məntəqəsini birləşdirən və Qara Məryəm İsmayılı Şəki avtomobil yolunun 134-cü kilometrində başlanğıcını götürən Şirinbulaq avtomobil yolunun yenidən qurulması davam edir. Yenidən qurma işlərini əhatə etdiyi ərazinin sahəsi 300 min kvadrat metrə yaxındır. Yolların dağılmış hissələrin qazınaraq çıxarılması və yenidən bərpası torpaq yatağının yerin təbii relyef səviyyəsindən qaldırılaraq genişləndirilməsi ilə yenidən inşası, eyni zamanda atmosfer sularını yoldan kənarlaşdırmaq və kənardan yağış sularının yola daxil olmaması üçün avtoqreydlərlə küvetlərin qazılması işləri həyata keçirilir. Yenidən qurulan yolların ümumi eni 10 metr, 2 hərəkət zolaqlı olmaqla yolun hərəkət hissəsinin eni isə 6 metr olacaq. 6 yaşayış məntəqəsinin 3000-dən artıq əhalisini istər Şəki şəhər mərkəzində, istərsə də Yevlax Zaqatala Gürcüstan Respublikası ilə dövlət sərhədi avtomobil yoluna rahat çıxış əldə etməklə qonşu rayonlara gediş gəlişi xeyli rahatlaşacaq, yük və sənişin daşıması asanlaşacaq. Ən əsası yolun tikintisi ilə bu ərazidə kənd təsərrüfatının inkişafı hədəflənir ki, bu da birbaşa olaraq yol boyu yaşayan əhalinin sosial rifah halına müsbət təsir edə biləcək amildir. Yol əsası hazır olan hissələrdə əlaqələndirici bitum səpilməklə 12 sm hündürlükdə iri və xırda dənəli olmaqla 2 laydan ibarət yeni asfalt beton örtüyü döşənir. Bundan başqa avtomobil yollarının müxtəlif hissələrində yerləşən su ötürücü borular uzun müddət istismar olunduğundan 54 yeni metal və dəmir beton su ötürücü boruların quraşdırılması, boru başlıqlarının dəmir betonla təmiri, iki yerdə dörd bucaqlı su keçidinin inşası həyata keçirilir. Layihənin sonuncu mərhələsində zəruri olan yerlərdə avtobus dayanacaqları və əyri xətli dəmir tirlərin, hərəkətin normal təşkili üçünsə yol nişanlarının, siqnal dirəklərinin və kilometr göstəricilərinin quraşdırılması, yol çizgi və yol göstərici xətlərin çəkilməsi nəzərdə tutulur.